Qonağımız Səbuhi Nuriyevdir. Veka şirkətinin Tacikistan, Türkmənistan, İran və Azərbaycan üzrə nümayəndəsi. Veka sinif olaraq ümumiyyətlə premium sinif istehsal edir. Klas A, A sinifi. A və onun üstündə. A+, A2+. Sonra çeşidləri sistem olaraq var. Veka ümumiyyətlə 1969-cu ildə yaranıb. 27 zavodu var. Almanya'da? Yox. Dünyanın fərqli ölkələrində? Dünyanın fərqli ölkələrində. O cümlədən bizə yaxın ərazidə, Kiyevdə, Ukrayna dövlətində, Rusiyada, Moskvada və Novosibirskdə, yaxın ərazilərdə, bizə yaxın ərazilərdə burada istehsal edilir. 1600 artikulda mal istehsal olunur, amma 27 zavodun hamısı bütün o məhsul istehsal etmir. Zavodun yerləşdiyi yerdən əsl olaraq tələbata uyğun olan strateji məhsulları istehsal edilir. Baş ofis yerləşir Almaniyanın Zendorhof şəhərində. Qalan az təm lazım olan məhsullar isə oradan qruplaşır, gəlir depoya, depolanır və lazım müştərilərə yönləndirilir. Keyfiyyəti ona görə Veka ki, Veka verdiyi məhsula bayaq dediyim kimi zəmanət verir. Gördünüz, nümayəndəlik açdı, nəzarət üçün montaj. Əgər burada bir sorun varsa, kimsə hansısa pəncərən qovub orada bir problem varsa, buradan Almaniyaya zəng eləmək və yaxud da ki, ora yazmaq ehtiyacı yoxdur. Burada yerində biz onu həll edirik. Əgər bizim gücümüz çatmırsa, o zaman biz Almandan və yaxud da ki, Rusiyadan, yaxın ərazidən texniklər çağırırıq, yerində də həll olunur. Siz uzun illərdir də bu sektordasınız və Bəli. Bizim alıcıları, istehlakçıları yaxşı tanıyırsınız. Azərbaycanlı alıcılar pəncərə quraşdırarkən, alarkən nəyə xüsusən fikir verirlər? Nəyə əsasən öz evlərinin, yaşayış məntəqələrinin pəncərələrini seçirlər? Fərqlidir. Fərqlidir. Var böyük sağlığına qismət, böyük ev dikir, amma pəncərən haqqında fikirləşmir. Evdə üç şeyə, mənlə dizaynerlər razılaşarlar, arxitektor dizaynerlər, üç şeyə önəm vermək lazımdır ev dikərkən, təmir eləyərkən. Pəncərəyə, elektrikə, bir də santimetrlərə, işinə. Bu da hal-hazırda Azərbaycan Respublikasında demək olar ki, artıq bunların ikisi gündəmdədir. Gələn müştərilərlə sorğu aparar zaman, seminarlar keçən zaman. Çünki biz axırıncı tələbkarlara seminarlar keçirik, görürük. Bu iki şeyə, elektrika və santexnika çox yaxşı üstənlik verirlər. Baxıram, keyfiyyətli axtarırlar. Pəncərənin də keyfiyyətli axtaranı var. Amma o qədər də əhali maariflənmadığı üçün üzr istəyirəm dönə-dönə. Maariflənmədiyi üçün pəncərəni düzgün seçə bilmirlər. Olur ki, gözəl bir evdə düzdür, dizayn ola bilər yaxşı olsun, amma keyfiyyətsiz bir pəncərə olur. Çox gəlirlər bizim yanımıza, başqa keyfiyyətsiz pəncərələri, hansısa başqa bir profillərdən yığılmış başqa keyfiyyətsiz pəncərələri biz onları söküb yerinə Veka qoyuruq. Aydındır, yaxşı pəncərə necə olmalıdır? Yəni, deyirsiniz, dizaynı əladır, hər şey qaydasındadır, amma mən bir qonaq kimi hansı evə gedəndə necə təyin eləyə bilərəm? Bu yüksək keyfiyyətli pəncərədir, yoxsa yox? Baxın, biz bugün prospektin üstündə, yolun üstündə, yəni lap yaxınlığındayıq, təxminən bir 15 metr yolla aramız var. Amma səs keçmir içəri. Bu keyfiyyətin öz üstünlüyünü göstərir ki, içəri səs keçmir, bir. Sonra külək olan zaman, indi bugün külək yoxdur, yoxlaya bilmirik. Külək olan zaman külək buraxmır. Seçilmiş furniturdan asılıdır, seçilmiş şüşədən asılıdır. Ondan sonra pəncərən özün verilmiş sertifikata uyğun, bayaq dediyim kimi, rəngin solmağına təkcə 60 il qarant verirsə, pəncərə profili ən azından bir 50 il birinin evində tam keyfiyyətlə oturmalıdır. Keyfiyyəti də pəncərədə külək, günəş, səs keçirməməklə ən primitiv üsulla. Evə girəndə, otağa girəndə sadəcə olaraq hiss olunur ki, burada səs yoxdur, bayırdan içəri səs gəlmir, ən azından. Külək olanda da o həmən bildirəcək onu. Siz təkcə Azərbaycan nümayəndəsi deyilsiniz də, siz eyni zamanda İran, Türkmənistan, Tacikistan və həmçinin Azərbaycan nümayəndəsi hesab olunursunuz. Bax, adı çəkilən ölkələrdən ən çox hansında sata bilirsiniz və necə satırsınız? Gəlin bu pəncərənin, sektorun satış üsullarını da bir müzakirə eləyək. Azərbaycan və bu olduğum 4 ölkədə, nümayəndəsi olduğum 4 ölkədən Azərbaycan və Tacikistanda yaxşı məhsul satılır.
Amma 2021-ci ildə Tacikistan-Azərbaycan ölkəsini keçdi. Baxmayaraq ki, boyda da varlı devlət deyil, amma xalq marifləndiyi üçün və VEKA profilini yaxşı tanıdığı üçün müraciət VEKA-yadır. Ona görə də VEKA orada, Tacikistanda bizdən daha çox satıldı keçən il. Onlar bizi Azərbaycana ötdürdü. Gəlin fürsətdən istifadə edib sektorda marketing işlərini necə qurmaq lazımdır? Yəni necə satış həyata keçirmək lazımdır? Söhbət ümumi pəncərə qapı sektorundan gedir. Yəni siz bu nailiyyətlərə necə nail olmuşsunuz? Hansı strategiyanı tətbiq eləməklə? Aydındır. Biz bu nailiyyəti öncədən hansı ki sexlər var ki pəncərə yığırlar. Onları maarifləndirmişik. Yerli istehsalçılar. Yerli istehsalçılar. Hər bir ölkədə öz yerli istehsalçıları o cür maarifləndirir. Yəni necə maarifləndirmək? Ən azından ayda 1-2 seminarlar keçmək şərti ilə və yeni məhsulları, əvvəl əlimizə mövcud məhsulları təqdim edib, onu normal qaydada istehsalçılara izah etmək lazımdır və yerində əgər varsa yeni məhsulları onlara izah edirik. Sonra montajlar olur və yaxud da ki, pəncərə yığımları vaxtı bizim texniklər ən azından hər regionda ayın bir həftəsi olub, bütün müştərilərlə gəzib, yerli istehsalçılarla gəzib, onlara məlumat verir və yaxud da ki, onlara təlimlər keçirlər. Yerli istehsalçılar nə dərəcədə maraqlıdır sizin bu təcrübənizdən istifadə eləmək üçün, sizin bu seminarlarınız üçün? Yəni, indi nəzərə alaq ki, müəyyən ərazilərdə bu işlə məşğul olan şəxslər var. Peşəkar ustadır, qapı pəncərə istehsal eləyir, özü yığır sexində, özü təqdim eləyir, alıcıları da var. İndi siz gedib ona deyəndə ki, mən sizi təlimə dəvət edəm, mən deyəndə biz sizi təlimə dəvət eləyirik, onların reaksiyası nə olur? O çox gözəl. Əvvəllər, əvvəl-əvvəl bir 10 il, 12 il bundan öncə biraz yaxşı olmurdu reaksiyalar. Amma bugün biraz gecikəndə özləri zəng eləyirlər və yaxud özləri müraciət eləyir. Yeni məhsulumuz yoxdur. Çünki artıq onların özlərinə də məlumat lazımdır ki, axırıncı müştəri deyirik biz, yəni последний потребитель, üzr istəyirəm. Yəni pəncərə istəyən müştəriyə o normal qaydada qarşısına çıxıb onun texniki vəziyyətləri müştəriyə izah eləyə bilsin ki, o pəncərə sata bilsin. O yüzdən onun özü də maariflənməlidir. Və özləri çağırırlar, hətta biz biraz gecikəndə, gec qalanda ki, nə vaxt olacaq seminar? Mütləqdir. Seminarlarla biz o sexdən, müştərilərimizdən başqa, biz olur ki, başqa özümüz başqa biznes klubları var ki, biznes, bütün biznesmenlər orada yığışırlar. Orada biz prezentasiyalar eləyirik, yəqin ki, burada adını çəkmək olmaz. Orada prezentasiyalar eləyirik, orada özümüzü təqdim eləyirik. Asosiasiyalardan söhbət gedir, yoxsa? Asosiasiya biznes klublar var ki, hansı ki, o biznes klublarda bütün biznesmenlər, demək olar ki, Azərbaycan Respublikasında olan böyük biznesmenlər hamısı orada, biznesmenlər orada yığışır. Yəni, sərgi orada, deyək buna? Xeyr, biznesmen klubudur sadəcə olaraq. Biz hər zaman vaxtaşırı həftədə 1-2 dəfə görüşürük, 1-2 dəfə onlar da biz onlayn görüşlərimiz olur. Həmin klublarda o biznesmenlərlə biz öz məhsullarımızı bir-birimizə təqdim edirik. Aha. Bunun özünün böyük üstünlüyü var, çünki orada ev tikən var, bina tikən var, başqa tikinti məhsulları istifadə edən müştərilər var ki, biz onlarla birbaşa təmasda oluruq. Çox maraqlı proyektdir, yeri gəlmişkən. Bəli. Kimin təşəbbüsüdür bu cür klubların yaradılması? Əslində, sektora inkişaf vəd eləyən amillərdəndir. Bu klub, adını deyə bilərəm. Deyin, deyin. Bu klub Kaspiyan Enerji adlanan bir klubdur. Təsisçi möhtərəm prezident İlham Əliyevdir, direktor Telman Əliyev. Aha. Bu klub yaranıb, artıq bir Azərbaycanda deyil, Türkiyədə, Gürcüstanda, Qazaxıstanda, hətta biz onlarla da görüşürük. Onlarla da onlayn təmasda oluruq. Hı-hı. Biz çox gözəl orada elə olub ki, müştərilər, biznesmenlər bir-birini bilməyib kim nə ilə məşğuldur. Aha. Çox uzağa getməyə, sizdə yağmur sizin verilişdə olanda mənə zəng eləmiş, mən paylaşdım sizin verilişi, mənə klubumuzun üzvü zəng elədi ki, mənə lazımdır bu, siz bu hardadır, görüşdürdüyü birbaşa təqdim elədi. Bu klubun çox böyük üstünlüyü var mütləqdir.
Aha, aydındır. Ve biz bu pencere sektorunda, bu sahede necə marketing gedişatları etməli, bunu da qismən danışmağa çalışdıq, bəzi şeyləri vurguladıq, amma bəzən dinləyicilərimiz də bizə suallar ünvanlayırlar. Səbuhi bəy, məsəl üçün, həmin suallardan birinin müəllifi 55-27 abunəsinin sahibidir. Plastik yoxsa alüminium pəncərə və nəyə görə? Fikrinizi izah edə bilərsinizmi? Ərazisindən asılı olaraq seçilməlidir və proyomun, ölçülən proyomun iki nüansı var. Ərazi, yəni ki, dəniz qırağı, dəniz kənarına alüminium o qədər də uyğun, yaxşı, deyil. Uyğun deyil, çünki orada boya var, əl alüminiumla təmasdadır, nəm, duzlu su, ona görə də o öz boyasını atıb buraxa bilər. Əgər proyom, bəlli bir ölçüsü var plastik pəncərədəki, bu ölçü həddi aşanda artıq plastik pəncərə qoymaq, məcburən alüminium qoymaq olar. O zaman da A sinifini seçmək lazımdır. Azərbaycan Respublikasında bugün alüminium olaraq, fərd olaraq gətirməyənlər, gətirənləri qırağa qoysaq, yəni VEKA kimi baza olaraq A sinifi alüminium yoxdur. Bölgələrdə satışlar necədir? Bölgə insanları, yəni bir ara taxta, aynı bəndlər, pəncərələr, dəbdədir. İndi də biz daha çox rayonlara səfər edəndə, xüsusən də ucqar kəndlərdən və ya kəndlərdən söhbət gedir. Orada taxta materialdan daha çox istifadə elədiklərinin şahidi oluruq. Bu baxımdan təşviqiniz necə gedir ki, daha müasir yanaşma sərgiləmək lazımdır? Artıq o siz dediyiniz köhnə taxta pəncərələr yeni, demək olar ki, yeni istehsal olunmur, demək olar. Orada qalıb, Azərbaycan üzrə 10-12% ki, köhnə gördüyümüz dədə-babadan düzəlmiş pəncərələr istehsal olunur. Artıq VEKA, plastik fərqləməz, başqa plastik pəncərələr gələndən sonra onlara ehtiyac olmur. Çünki qiymətləri, keyfiyyətə görə qiymətləri də sərfəlidir və keyfiyyət də o birisindən əllə düzəlmiş pəncərələrdən, taxta pəncərələrdən keyfiyyətlidir. Regionlara satışda qaldıqda isə biz regionlarda həmin seminarları keçiririk. Lənkəranda, Gəncədə. Gəncə keçən il 2020-ci ildə Azərbaycanda birinci yer tutdu VEKA alışında. Azərbaycanda birinci yer düşdü. Lənkərana isə bir ofisimiz var, yəni bizim müştərimizin, bizim profil istifadəçisinin ofisi var. O cümlədən Bakıdan da, buradan da, paytaxtdan da ora hazır pəncərələr gedir. Mövzular barədə danışdıq, pəncərə qapı sektoru ilə bağlı, amma nə qaldı? Bazarda xarici şirkətlər azdır yoxsa çoxdur sizə görə? Bizim sektordan gedirsiniz. Bəli, bəli, təbii, qapı pəncərə. Çoxdur. Və bu xarici şirkətlər arasında da rəqabət elə də asan deyil. Gərək rəqabət aparmaq üçün daha yaxşı işləyəsən, həm məhsulun keyfiyyəti baxımından, həm reklam məsələləri baxımından, həm də digər detallar baxımından. Necə mübarizə gedir? Mübarizə deməyək buna, biraz kobud səslənir. Necə rəqabət mühiti var Azərbaycanda? Bilirəm, indi fərqli şirkətlərdə çalışanlar da sizin dostlarınızdır. Amma məcbursuz biznes subyekti baxımından siz rəqabət aparasınız və daha çox məhsul satasınız. Bəli, düzbursuz. Bilirsiniz, hər şirkətin, hər firmanın özünün belə deyək, məxvi strategiyası var. Məxvi hətta. Bəli, hansı ki rəqabət, rəqiblər onu bilməsinlər. Mən sadəcə olaraq üzdəkindən deyə bilərəm ki, biz eyni zamanda nümayəndəlik açmaqla sadəcə olaraq burada biz satışla məşğul deyirik. Biz eyni zamanda bazar konjunkturiyasını öyrənirik. Bazar qiymətin tənzimləməsinə baxırıq. Yəni, çox da keyfiyyətli məhsul olsa da həddindən artıq qiymət çox baha olmasın. Baha satılmasın. Müştərilərimiz bizdən profil alıb pəncərə satan müştərilərimiz çox da baha satmasın. Buna nəzarət eləyirik. Eyni zamanda mütləqdir keyfiyyətinə nəzarət eləyirik. Bizim, üzr istəyirəm, sosiyetdə, Facebook, obrisilərdə və ümumiyyətlə VEKA AS saytında bizim öz reklamlarımız gedir və bizə müraciətlər olur. O son müştərilər hansı ki evlərinə pəncərə montajı olur, onlardan narazılıq və
veya teşekkürler gelir. Mektublar gelir. Mütləqdir. Xeyli sayda mektublar gelir. Xeyli, xeyli, xeyli sayda. Ve narazılığı varsa bunu aha, biz həmin biz o pəncərə düzəldən bizim müştərimizi tapırıq. Əgər o düzəldirsə, o düzəltmirsə VK şirkət olur. Biz özümüz onu müştərini razı salmaq üçün onun lazım olan təminatlarını ödürük. Yani ki, o pəncərəni dəyişirik və yaxud da o pəncərədə hansısa bir problemli aksesuar, yani ruçkası, qolu, o birisindən lazım onları dəyişdiririk. Yani bu şeyleri. Çünki belə deyək, loru dildə müştəri ilə müştəri tutmaq. Maraqlı strategiyada yeri gelmişken. Bəli, ondan əlavə özür istəyirəm. Bir de yani biz eyni zamanda bizə də həminsin, necə ki biz seminarlar keçirik, bizə də həmin seminarlar kimlər keçirlər? VK şirkəti. Hə, mən bir şeyin barədə soruşum sizdən. Mərkəzdən mütəxəssislər Azərbaycanda satışların necə getdiyini, qiymətlərin necə tənzimləndiyini izləyirlərmi? Və bununla bağlı hansı formada onlayn görüşləriniz və ya birbaşa görüşləriniz olurmu? Online ve birbaşa her ikisi var. Biz her 6 aydan bir öz ölkəmizdə nümayəndə olduğumuz ölkələrimizin statistikasını veriyorlar. Ve onlar bunun üzerinde işleyirler. Yani biz biz tərəfdən təkliflər götürürler. Biz mal məhsullardan neçəyə sata bilərik? Veyahut da belə deyək, rəqib firmalar neçəyə satır? O hansı keyfiyyətdədir? Nəyə görə o qiymətə satır? Veyahut da biz en azından biz onlardan çok üstüyü qiymətdə. Çünkü keyfiyyətdə de onlardan üstüyü. Hələ ki Azərbaycanda A sinif olan məhsul VK'dan başka yoxdur, gəlməyib. Mən keçdim yerə də satışa, amma yani ki mən onu izah eləməliyəm öz növbəmdə. Əlbəttə, əlbəttə. Bizim məhsul bahalıdır, bahalı məhsuldur. O markete göre siz dediğiniz gibi onu elə ayarlamaq lazımdır ki, son nəticədə də məhsul satılsın. Sizdən bir şey soruşum. Eğer mən istəsəm veya digər başqa mən olmayayım, başqa bir sahibkar istəsə, Almanlardan nümayəndəliyi ala bilərlərmi yenə də ikinci bir rəsmi nümayəndə kimi fəaliyyət göstərsinlər? Zaten bu Almanın özünün nümayəndəsidir. Biz Almanın işçisi, Almandan alırıq maaşı. Alman öz ofisini burada açıb. Nümayəndə sadəcə olaraq mən fərd olaraq özüm könüllü Alman belə deyək. Özüm açmamışam o ofisi və oradan biznesim deyil mənim o. Bu sadəcə Almanın özünün zavodunun nümayəndəliyidir ki, biz burada oturmuşuq. Ofis arendəyə götürüb, bizi götürüb işçi kimi, hökumətin qeydiyyatından keçib vergiləri ödəyir hamısını. Qiymət necə tənzimlənir? Qiymət ancaq bizim vasitəmizdən. Ya, aydındır. Yəni siz Səbuhi bəy istədiyiniz qiyməti pəncərəyə qoya bilirsiniz, yoxsa profilə yox. Yox. İstədiyimiz yani, bizim vasitəmizdə onu. Bəli, bəli, yox. Yəni bizim vasitəmizdən çünki Alman her zaman bura gələ bilmir, xəbəri yoxdur onun qiymətdən. Biz dəyərləndiririk bazarı və biz qiyməti biz deyirik. Təxminən belə deyək, plus minus 5 manata məsəl üçün. O da onun üstündə baxır. Elə olur ki, bizim onlarla da hərdən anlaşılmamazlığımız düşür bir işçiləri kimi. Biz ucuz deyirik ki, biraz məhsul daha çox satılsın. Onlar istəyirlər daha baha olsun, biraz qazanc əldə olsun. Bu belə söhbətlərimiz olur. Online da olur bu. Fərd olaraq da görüşüb eləyirik olanı. Söhbətləşirik. Deməli, siz Tacikistan, Türkmenistan, İran və Azərbaycan üzrə nümayəndəsiniz. Niyə hər ölkənin öz nümayəndəsi yoxdur? Siz 3-4 ölkəyə birdən nümayəndəlik edirsiniz. Bilirsiniz mi? Yəqin ki, hələ ki biz bu işləri çatdıra bildik. İnşallah iş çoxalanda vaxt vardı. Mən Gürcistan'da nümayəndəsiydim. Nə oldu sonra? Sonra oldu ki, çatdıra bilmədim. Özüm imtina elədim. Sizin... Fərd olaraq, bəli, fiziki olaraq çatdıra bilirsə bir insan, ümumiyyətlə onu zavod da görür. Çatdıra bilirsə bir adam, onu verirlər. Yox. Əslində, Almanların öz yanaşması biraz fərqlidir. Məsəl üçün, adətən Alman şirkətlərinə nəzər salanda görürük ki, 10 ölkə üzrə bir nümayəndə təyin eləmirlər də. Bir ölkə üzrə bir nümayəndələri fəaliyyət göstərir. Ona görə bu məsələ mənim diqqətimi çəkdi. Yox, eyni zamanda, misal üçün, görürsünüz, Rusiyada 2 zavodu var, Azərbaycanda yoxdur. Tələbata görə. Doğrudan, niyə yoxdur? Ona görə ki, Azərbaycanda o qədər tələbat yoxdur. Nə o zaman ki, tələbat açılacaq, o zaman... Onda bizə, Rusiyaya, Tacikistana və Türkmenistana pəncərələr Rusiyadan mı gedir? Rusiyadan, Almaniyadan, mütləqdir, Polşadan. Hətta Polşada da. Bəli. Ən yüksək satışlar hansı ölkələrdədir ümumilikdə? SNG-də Rusiyanın. MDB-də bəli. Rusiyanın özündür. Rusiya, nəzərə alaq ki, Rusiya ərazi baxımından da, əhali sayı baxımından da çox böyükdür. Yox, orada keyfiyyətə daha çox üstünlük verirlər. Orada keyfiyyətsiz məhsul, sosial binaları da demək olar ki, artıq qoyulmur.
O yüzden orada mariflenme həddindən artıq soğuktur. Onlar keyfiyyatlı pəncəri ona göre üstünü verirler ki, orada hava təbəqə, hava perepadı, aşağı yuxarısı deyə istiliyi və soyuğu çox olduğu üçün fərqi. Ona göre onlara keyfiyyatlı pəncəri lazımdır. O zaman ona göre Alman malı məhsus. Aydındır Səbuhi bəy, biz sizə işlərinizdə uğurlar arzuluyuruq. İnşallah ki, növbəti mərhələdə biz sektorun başqa tərəflərini də sizinlə danışarıq. Bol satış, yaxşı müştərilər və narazı olmayan müştərilər arzuluyuruq sizə. Təbii ki, onların narazı olmamasına səbəb sizin keyfiyyətli iş ortaya qoymağınız ola bilər. Son olaraq demək istədiyiniz nəsə varsa eşidirik biz sizə. Sizin telekompaniya təşəkkürümüz eləyirik. Siz biz belə bizim bəli, radio. Bəli, radio. Üzr istəyirəm, radio kompaniyasına təşəkkür edirik. Ona görə ki, baxıram, siz son zamanlar məndə də maraq oyandı sizin kompaniya. Artıq bir neçə verilişlərinizə danışır, bir neçə qulağı asıram, bir neçə verilişlərə vaxtlaşırıq. Siz böyük önəm verirsiniz biznesmenlərə. Çalışırıq yerli sahibkarlara, bəli, dəstək olaq, efir vasitəsilə. Elə eyni zamanda onların adından və öz adından minnətdarlığımızı bildiririk. Təşəkkür edirik. Bu dəfə qonağımız Səbuhi Nuriyev idi, VK şirkətinin Tacikistan, Türkmənistan, İran və Azərbaycan üzrə.